Paytaxtda karantin qaydalarını pozaraq saat 18-dən sonra fəaliyyət göstərən restoran aşkarlanıb. Restoranın qanunsuz fəaliyyəti ilə bağlı hüquq mühafizə orqanları tədbir görüb. Gizli fəaliyyət göstərən restoran Biləcəri qəsəbəsində aşkarlanıb. Binəqədi rayon polis idarəsinin əməkdaşlarının keçirdiyi əməliyyat zamanı paytaxt sakini Akif Seydəmirovun işlətdiyi Bulaq restoranında sanitar karantin rejimi qaydalarına zidd olaraq müştəri qəbul edildiyi məlum olub. Həmçinin restorana baxış zamanı müştərilərin sosial məsafə gözləmədiyi və tibbi maskalardan da istifadə etmədikləri aşkar edilib. 22.70-i yaxınlaşın yuxarı. Obyektdə olan ümumilikdə 8 nəfər saxlanılaraq Binəqədi rayon polis idarəsinin 6-cı polis bölməsinə gətirilib. Bölmədə həmin şəxslər polislər tərəfindən tibbi maskalarla təmin ediliblər. Saat 6-ya qədər işləməli olduğum halda bir müddət biraz artıq işlədiyimə görə karantin qaydalarını pozduğum üçün çox peşmanam. Restoranlara, kafelərə tövsiyə edirəm ki, heç kim karantin qaydalarını pozmasın. Karantin qaydalarını pozan şəxslər barəsində İnzibati Xətalar Məcəlləsinə müvafiq maddəsi ilə protokol tərtib olunub və onlar cərimələniblər. Kərəm Ələsgərova, Atin Əhmədova, ATV Xəbər.